Kimdi? Jack'tendi. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 263.1 maddəsinə görə təqsirləndirməyə dair cinayət işinə baxaraq müəyyən etdim. Təqsirləndirilən şəxs Süleymanzadə Əziz Zakiroğlu 12 iyul 2007-ci il tarixi saat 15 radələrində avtomobili idarə edərkən yol hərəkəti qaydalarını pozaraq nəticədə ehtiyatsızlıqdan zərər çəkmiş şəxs Səfərli Valeh Misiroğlunun sağlamlığına ağır zərər vurmuşdur. Müttəhim Süleymanzadə Əziz Zakiroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 263.1 maddəsi ilə təqsirli bilinərək 3 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Şahid var. Uşaqlar işləyir. Yaxşı. Asfiksiya. Polietilen paketin üstündən iplə boğulub. Başqa nəsə məlum olub? Məlum deyəndə ki, vətəndaş təqribən 3 gündür ölüb. Daha dəqiq, yarandan sonra deyə bilərəm. Səndə nə var nə yox, İsmail? Qətlə yetirilmiş şəxs 1954-cü il təvəllüdlü Novruzov Rəcəb Kərimoğludur, subay idi. Stolun üstündəkiləri nəzərə alsaq deyə bilərik ki, ölümündən əvvəl Novruzovun qonağı olub. Meydi kim tapıb? Qonşu arvad. Deyir, 2 gün evin qabağından pişik səs gəlib. Baxıb görüb Novruzovun pişiyidir. Qapını döyüb, qapını heç kəs açmayıb. Ümumiyyətlə, arvadın dediyinə görə son vaxtlar Rəcəb Novruzovu qonşusu kimyaçı Eldar Tağıyevlə tez-tez görüb. Bunların arasında nə əlaqə olduğunu başa düşməyib. Arvad hardadır? Mətbəxtə. Deyə bilərsiniz, Eldar indi harda ola bilər? Bəlkə bağa gedib, arvadı ilə qızının yanına. Hə, bir də Eldargilə bir nəfər gəlmişdi. Hündür boy, samballı kişi idi. Barmağında da iri bir üzü.
Zəngi bastı, amma cavab vermədilər. Bilmirəm, evdə heç kəs yox idi, ya özləri açmadılar qapını. Fikirləşirəm ki, birinci növbədə Eldar Tağıyevi tapmalıyıq. Tağıyevin həyat yoldaşı ilə əlaqə saxlaya bilmişik. Bağdadır. Tərlan artıq oradadır. Sabah özüm gedəcəm. Sabah niyə? Əziz türmədən çıxır. Qarşılamaq istəyirəm. Əziz? Hə, doğrudan, lap bu yaxınlarda onu fikirləşirdim. Vaxtı qurtarmalıydı. Deyərsən, bir gəlsin yanıma. Nə kömək lazım deyərik? Bu dəqiqə ona kömək. Nə ola bilər? Bilmirəm. İcazə verin, gedim. Get, əlbəttə get. Amma Həmid, çox şey biz deyən kimi olmur. Bildin? Get. Uşaqlar necədir? Özün görərsən. Niyə getdin? Yəqin ona görə ki, səni heç vaxt sevməmişəm. Evi niyə boşaltmışsan? Çünki bu evdə məni xatırladan heç bir şey qalmamalı idi. Sən yaxşı adamsan. Həssas. Amma mən belə adam deyiləm. Mən Kanadada yaşayıram. İşlərim yaxşıdır. Özümü yaxşı hiss eləyirəm. Əgər bacarsan, məni bağışla. Bir dənə bunu xırdala. Sən onu mütləq aparatdan keçirdi. Ay, sağ ol. İndi seyfi açırsan, bütün pulları verirsən mənə. Thank you.
İndi onu narahat eləmək istəməzdi. Hara gedib görəsən? Evdə olmalıydı. Evdə yoxdur xanım. Mobil telefonu da söndürülüb. İşləyəndə telefonu söndürür. Qapını da heç kimi açmır. Sağ ol, Təranə. İşivi qutarmısansa gedə bilərsən. Yeganənin paltalarını astım. Onda gedim, sabah gələrim. Sağ ol. Səhər zəngləşərik. Yaxşı. Sağ olun. Son vaxtlar Eldar çox işləyirdi. Qızım yeganə ilə bağa köçdük ki, ona mane olmuyor. Tək qalmaq istəyirdi. Bəlkə deyə siz nə baş verib? Qonşunuz Rəcəb Novruzov öldürülüb. Rəcəbi öldürüblər? Bəli. Axı, niyə? Biz də elə onu aydınlaşdırmaq istəyirik. Yazıq, son vaxtlar çox içirdi, bəlkə? Hələ heç nə deyə bilmərik. Amma o biri qonşunuz Rəna xanım deyir ki, son zamanlar sizin yoldaşınızla Rəcəb Novruzovu tez-tez birlikdə görülmüş. Rəcəbi Eldarla? Anlayırsınız? Biz qapı qonşuyuq. Onları bir yerdə görə bilərlər. Amma tez-tez yox. Xanım, mən sizin yoldaşınızla söhbət eləməliyəm. Sizdə yəqin ki, evin açarı var, hə? Hə, əlbəttə. Salam. Salam. Dünən sinif yoldaşımı gördüm. Mənə iş təklif elədi. Dinamoda trener. Sabah Teymuru məktəbdən götürə bilərsən?
Ne diyebilirsin? Allah haqqı heç nə yadımda deyil. Heç nə yadımda deyil demək asandır oğlum. Biz səni ora bəyən müqəvva qoymuşduq. Biz səni ora qoymuşduq ki, kassaya heç kəsi yaxın bıraxmayasan. Quran haqqı heç nə bilmirəm. Necə yəni heç nə bilmirəm? Biz indi dəqiq bilmirik. Sən yalan danışırsan, yoxsa düz danışırsan? Amma biz bir şey bilirik ki, sən özün öz əllərinlə kassadan pulları götürüb naməlum şəxsə vermişsən. Çalışacaq ki, bu işi axıra qədər ayırd eləyək. Amma fakt göz qabağındadır. Biz sənə həbs etməliyik. Cavab vermir. İki ayda bağa köçmüşük. Zəhərli maddələr yeganənin səhhətinə pis təsir edirdi. İki ayda bircə dəfə gəlib bağa. O da cümə günü. Yadıma düşdü. Keçən həftə bağa gəlmişdi. Deyirdi ki, çoxdan başladığı işi artıq bitirib və çox keçməz bütün dünya onun kəşfindən xəbər tutacaq. Nə kəşf? Neçə illərdir Rutgeron üzərində işləyirdi. Hələ Elmi Tədqiqat İnstitutunda çalışdığı vaxtdan. Rutgeron nədir, xanım? Deyə bilmərəm, nəsə kimya və maddədir. Daha nə dedi sizə Eldar? Bir də dedi ki, köhnə işinə qaytarıblar. Burada üstündə Rutgeron yazısı olan 6 qalın dəftər olmalıydı. Yoxdu. Salam əleyküm. Əleyküm əsalam. Fikir vermə, biraz soğuqlamışam. Eybi yoxdur. Bunu xırdalayardım da mən üçün. Salam. Salam Əzəmi. Necəsən? Yaxşıyım. Neçədən beş almışsan? 3 dənə. Afərin. Və sevimli qəhrəmanın kimdir? Spiderman. O da çox yaxşı. Salam. Salam nənə. Salam. Nə əziyyətdir. Özüm gətirərdim uşağı da. Heç bir əziyyəti yoxdur. Xoşdur. Keç onda içəri, bir stəkan çay içkinə. Dünən Həmid dedi ki, işi olacaq. Lap yaxşı. Gəl gedək, bir stəkan çay verim sənə. Salam. Salam. Bu bizim qonşumuz Xədicədir. Lazım olanda Teymurun dərslərinə kömək eləyir. Bu da əzizdir, Həmidin iş yoldaşı. Çox şadəm. Səfra xala, Teymur yeməyini yerindən sonra mənə zəng vurun. Yaxşı qızım. Salam. Salam. İşlər necədir? Yaxşıdır. Novruzovun tanışı ilə görüşdüm, Fikrətlə. O mənə bir neçə maraqlı şey dedi. Birincisi odur ki, Novruzovun sonuncu qonağı Fikrət olub.
Novruzov'un arağından imtina eləməsi ona qəribə görünür. Başqa qeyri-adi bir şey hiss eləməyib. İkincisi isə bunlar bir dəfə oturub yiyib içəndə Tağıyev Novruzov ilə gəlib. 5-10 dəqiqə Novruzovla söhbət eləyəndən sonra çıxıb gedib. Üstündən 1-2 gün sonra Fikrət Novruzov ilə gələndə qapını Tağıyev açıb. Tağıyevin üzündəki ələqazı görüb bir qədər təəccüblənib. Sonra Tağıyev Fikrətə deyib ki, Novruzovla dostluğunu yaddan çıxarsın və bir də bu qapını döyməsin. Son iki gündə bu ikinci baskındır. Biz də hələ heç nə başa düşə bilmirik. Deyirsən, bu hipnozdur? Bunun başqa izahını tapa bilmirik. Tapa bilmirik, çox pisdir. Tapmaq lazımdır. Mənim bir həkim dostum var. Bura onun telefonunu yazmışam. Psixoloq. Bizə bir neçə dəfə kömək edib. Adı nə idi onun? Hə, doktor Ramiz. Təbii ki, hipnoz psixologiyanın araşdırdığı fenomenlərdəndir. İnsanı hipnoz eləmək üçün müxtəlif əşyalardan istifadə eləmək olar. Bu, hər hansı bir zərgərlik məmulatı ola bilər. Misal üçün, incə, zərif bir zəncirdən asılmış kiçicik bir əşya. Bu, hipnoz eləyənin əlləri də ola bilər, qələmi də, baxışı da. Məsələ onda deyil ki, hipnoz vaxtı sən nədən istifadə edirsən? Məsələ ondadır ki, necə istifadə edirsən? Bəs əgər hipnoz olunan güllə keçirmə şüşənin arxasındadırsa? Yox, çətin. İş ondadır ki, hipnoz zamanı birbaşa əlaqə olmalıdır. Ortalıqda gərək mani olmasın. Onda bu hadisəni necə izah eləmək olar? Bunun hipnozla heç bir əlaqəsi yoxdur. Başqa yerdə axtarmaq lazımdır. Bəlkə də bu hansısa bir elmlə bağlıdır. Siz çayınızı için soyutmayın. Rutagerin üzerinde eksperimentler SSR'nin dağılmasından biraz evvel başlamıştı. Bu iş üzerinde o vaxt bizim institutun elmi işçileri Eldar Tağıyev ve Həbib Rüstəmov çalışırdılar. İşler SSR'i dövlət təhlükəsizliyi orqanlarının ciddi nəzarəti altında aparılırdı. İnformasiyanın yayılması mümkün değildi. Sonra məlum hadisələrlə əlaqədar bütün işler dayandırıldı. Təcrübələrin nəticələri laboratoriyadakı soyuduculara yerləşdirildi. Bir sözlə, rotageron üzrə bütün təcrübələr donduruldu. Bəs təcrübələrin məqsədi nə idi? İqtisadi şpiyanaj. Bu məhlul hər hansı bir parça və yaxud da kağız üzərinə sürtülərsə, müəyyən tezliklərdə buxarlanma verə bilər. Bu buxarın təsiri altına düşən adam zombiyə çevrilir. Onda belə çıxır ki, bu məhlulla insanları zombiyə çevirmək olar, elədir? Çevirmək olardı. Amma təcrübələr sonacan davam etdirilsəydi, əfsuslar olsun ki, bu baş vermədi. Hər şey donduruldu bizim həyatımızda. Bu kitabda kimyəvi elementlərin populyar dildə izahı var. Kimya ilə məşğul olmayan adamlar üçündür. Mənə elə gəlir ki, bu kitab sizin üçün çox maraqlı olar. Təşəkkür edirəm.
Mənə isə elə gəlir ki, bu kitabı oxuyandan sonra sizin üçün daha maraqlı həm söhbət ola biləcəm. Ola bilsin. Nadir müəllim, bu təcrübələri ev şəraitində aparmaq mümkündür? Bilirsiniz, nəzəri cəhətdən mümkündür. Amma praktiki cəhətdən təcrübələri davam etdirmək üçün gərək buna qədər əldə olunan nəticələrə əsaslanasan. Amma nənə bu barədə heç kim müraciət eləməyib. Eldar Tağıyev necə? Bu təcrübələri özü müstəqil olaraq apara bilərdi? Eldar Tağıyev? Eldar Tağıyev çox istedadlı alimdir. Amma bu mümkün olan şey deyil. Üzür istəyirəm, halınız pisləşdi? Yox, yox. Fikir verməyin. Salam, salam. Necəsən? Sağ ol. Bilirsən, nə soruşmaq istəyirdim? Eşidirəm. Əziz əvvəlki ilində qalır. Hə, necə bəyəm? Hey, çıxandan sonra onunla görüşə bilməmişəm. Necə olmasa yaxınlıq eləmişək yaxın. Dostluq eləmişsiniz. Hə, bu ekçənlərlə bağlı başım o qədər qarışıb ki, heç vaxt tapıb yanına da gedə bilməmişəm. Neysə, demək istəyirdim ki, əzin işə qayıtması ilə bağlı kimin yanına gedmək lazımdırsa, mən hazıram. Ekçənlərlə bağlı nə məsələ idi? Valla bilmirəm, kimsə bu kasillərə cadu eləyir, neynirsə özləri pulları çıxardır, verir, sonra da hər şey yadlarından çıxarırlar. Çox beynini yorma, sən də öz işlərin var axı. İnşallah bir gün vaxt eləyib görüşərik, əzizə də salam dinə. Sağ ol. Sağ ol. Alim adam öldürməyib. Bilirəm. Amma soğunda onun ixtirasından istifadə edəyiblər. İnstitutun direktoru deyir ki, bu mümkün olan iş deyil. Niyə? Ona görə ki, ilkin təcrübələrin nəticələri institutda soyuducularda saxlanılır. Onlarsız heç nə eləmək olmaz. Direktora da heç kim müraciət eləməyib, dediyinə görə. Bəlkə alimə ilkin nəticələr lazım deyil. Dostu Həbib Rüstəmovun imkanından istifadə edib tezliyi tapıb. Və salam. Özündüdün axı. Alim adam öldürə bilməz. Alim sifariş eləyə bilər. Öldürənsə deyəsən mən tanıyıram. Həmid. Həmid.
sarıqaş yadıva gəlir. Paketin üstündən iplə o boğurdu. Sadistdi. Deməli deyirsən o yenə peydə olub? Hələ ki bu fərziyyədir. Yaxşı fərziyyədir. Afərin ki ağlına gəlib. Əzizin ağlına gəlib. Hə? Necədir? Yaxşıdır, pis deyil. Uşağı məktəbə aparır, məktəbdən gətirir. Pal-paltarı ütüləyir. Qaynanamla bazarlıq eləyir. Elə bilirsən, yadımdan çıxıb? Dəyərli məqam gözləyirdim. Amma bu işdə siz mənə kömək eləməlisiniz. Nə ilə qalxım yuxarı, hə? Nə ilə qalxım? Hələ gedim, nə isə xahiş edeyim. Amma exchange də sənin işin arasındakı əlaqə real. Nureyevin işi. Mənə real nəticə lazımdır. Eşidirsən, real nəticə. Salam, xoş gördük. Salam. Həmid Zeynalov mənəm. İsmail Ələkbərov prokurorluğun müstəntiqidir. Çox üzr istəyirik ki, gecikdik. Buyurun. Problem yoxdur. Əyləşin. Biz vaxtınızı çox almayacağıq. Bir-iki sual verib gedirik. Buyurun, buyurun. Narahat olmayın. Həbib müəllim, siz Eldar Tağıyevi axırıncı dəfə nə vaxt görmüsünüz? Eldar Tağıyevi? Eldar Tağıyevi bir 7-8 il olar. Hə, 7-8 il. Necə ki? Məsələ burasındadır ki, Eldar Tağıyev itib. Necə anı itib? Siz bu barədə bir şey işitməmişsiniz? Yox, əvvəllər əlaqə saxlayırdım. Amma son 7-8 il olar ki, onunla xəbərim yoxdur. Maraq dairələrimiz ayrıldı. Bizi Eldar'la bağlayan bütün işler keçmişte kaldı. İnstitut? Daha doğrusu layihə. Ruta Geron. Mənim bu barədə çox danışmağa ixtiyarım yoxdur. Yox, narahat olmayın. Biz institutun direktoru ilə söhbət eləmişik bu barədə. Ruta Geron haqqında bizə danışıb. Həbib müəllim, Eldar Tağıyevin tezliyi tapdığını bilirdiniz? Afərin, afərin. Mən çox şadam. Yox, xəbərim yoxdur. Əgər siz institutun direktoru ilə görüşübsünüzsə, yəqin ki, layihənin məqsədini də bilirsiniz, hə? İqtisadi şpionaj. Hələ Sovet dövründən Eldar bu layihəni tamam başqa məqsədlərə görə davam elətdirirdi. O istəyirdi ki, bu yolla dünyanı alkoqalizmdən və narkomaniyadan xilas eləsin. İdealist. Niyə ki, məyər pis arzudur? Yox, gözəl arzudur, əlbəttə gözəl arzudur. Ancaq bilirsiniz,
Alkoqolla narkomaniya bir çox ölkələrdə milli gəlirin əsasını təşkil edir. İndi deyirsiniz, Eldar Tağıyevin ixtirası bütün bunlara mane ola bilər? Məyər bu gülməli deyil? Ha. Amma onun axırıncı sözlərində həqiqət var idi. Eldar Tağıyev bu ixtira ilə özünü ölümə məhkum eləyib. Deməli, biz onu öldürmək istəyənləri tapmalıyıq. Amma əvvəlcə onun özünü tapmaq lazımdır. Barmağındakı üzüyə fikir verdin? Fikir verdim. Selam. Selam. Buyurun. Bir dəqiqə. Geciktirməmişim ki. Yox, yox, narahat olmayın. Xanım. Buyurun. Çox sağ olun. Sağ olun. Kömək lazımdır. Kömək lazımdır. Buyurun. Kitayındır. Türkiyənindir. Kitayındır. Mənə Türk malı kimi satıblar. Deməli, sizi aldadıblar. Buyurun. Təşəkkür edirəm. Dəyməz. Oyuncaq Teymurundur. Hə. Sağ olun. Mən də evdə təsadüfən bu qıfılın Türk malı var idi. Mən belə fikirləşdim ki, bunu sizin qıfılla əvəz eləsəm düzgün olar. Thank you.
Mən müəlliməyəm. İbtidai sinif müəlliməsi. Uşaqları çox sevirəm. Siz türmədə olmusunuz? Oturmuşam. Deyirlər günahınız olmayıb. Günahım olmasaydı oturmazdım. Biz hamımız neyə görəsə günahkar? Cəzamızı da həyat bizə verir. Bəs sizin cəzanızı həyat necə verib? Mənim? Bu sadə bir hekayədir. Cavan qız idim. Bir nəfərlə tanış oldum. Sonra münasibətimiz yarandı. Bir-birimizə bərk alışdıq. Sonra evləndik. Bir həftədən sonra o avtomobil qəzasına düşdü. Belə bir sadə hekayə. Artıq keçdi. Qapını təmir etdiyinizə görə sağ olun. Mənim də sizə nə vaxtsa köməyim deyə bilər. Salam, salam. Odur, odur. Bomjlar zibilxanadan tapıblar. Hardan? Balıxanadan. Üstündə bir şey var idi. Sənədləri olub, sağda olub, portmonesi. Portmonesi boş idi. Pul yox idi. Ölümündən nə qədər vaxt keçib bilirlər? Ekspertiza müəyyənləşdirir. İndi müəyyənləşdirirlər. Bu dəqiqə. Boğublar. Eyni ilə Noruzov kimi. Nə vaxt öldürüblər? Ayın 6-sı. Rəcəb Noruzovdan bir gün sonra. Ey ahı durmaya geyət burada tanam bayar. Ey ahı durmaya geyət burada tanam bayar. Gözü yolda qalayan bir cüt balam bayar. Gözü yolda qalayan bir cüt balam bayar.
Vallahi özün gülmək ol. Rəna xanım, sizə təqdim olunan şəxslərdən kimisə tanıyırsınız? Olar ki, yana dönsünlər. Olar. Zəhmət olmasa sola çevrilin. Odur. Ortada dayanan vətəndaş. Mən səhv eləmirəm, odur. Bilmirəm, məni düzgün başa düşəcəksiniz yoxsa yox. Eldarla biz bu işi birlikdə başlamışdıq. Rutey Yoron demək olar ki, bizim həyatımızın yarısını əlimizdən aldı. Eldar mənə zəng vurub deyəndə ki, tezliyi tapıb, mən çox sevindim. Mənə evinə dəvət elədi ki, ixtirasını nümayiş elətdirsin. O preparatın hansı tezliyi də işlədiyini sizə dedi? Yox, o dedi ki, gəlib hər şeyi özün gözlərinlə görəcəksən. Mən ona söz verdim ki, səhər mütləq gələcəm. Amma dəstəyi asandan sonra fikirləşdim ki, Eldar bu ixtirası ilə həm özünü, həm də məni böyük təhlükə altına atır. Tez onun telefonunu yığdım. Sən demə telefonunu dəyişibmiş. Yenisini də mən bilmirdim. Onda qərara gəldim ki, durum gedim Eldar gilə. Gəldim, amma qapını heç kəs açmadı. Yadınızda deyil, Tağıyev gilə ayın neçəsi getmişdiniz? Dəqiq yadımdadır, ayın 4-ü. Çünki ayın 5-i mən axşam İstanbul açmalıydım. Bəs niyə birinci dəfə bizə demədiniz ki, Eldar gilə getmişsiniz? Qorxdum. Sən ona inanırsan? İnandım, inanmadım. Bizim onu saxlamağa heç bir ixtiyarımız yoxdur. Əlimizdə bir Tağıyevin mənzilinə gəlməyi vardı. Onu da ki, özü boynuna aldı. Vəssalam. Bəs onda neyniyək? Bilmirəm. Dəmin xırdalıdır. Bir dənə tükana deyəm, qayıdıram. Sigaret al. Yaxşı, tükana deyirəm. Gəlirəm. Bəli, əllərində avtomat ata-ata gəlir. Nə olub, Əmir? Onları yaxından görə bildik. Üç nəfər olublar. İkisinin meydini indi apardı. Biri yaralanıb, amma aradan çıxa bilir.
Bizimkilerden de bir nəfəri vurublar. Kassiri öldürüblər. Nə fikirləşirsən? Eyni adamdır. Eyni adamdırsa, bəs preparatdan niyə istifadə eləməyib? Kassadan pullara əl deyilməyib. Şahidin dediyinə görə, aradan çıxan adam var maşında. Onun qaşında çapıq olub. Yadaq ləkə. Sarı qaşdı. Maşında axtarışa vermiş ki, hələ ki bir xəbəri yoxdur. Sarıqaş bu işdə əsas adam deyil. O icraçıdır. Əvvəl Novruzov öldürürlər, sonra Tağıyevi. Preparatdan xəbəri olanları. Sözsüz ki, Sarıqaş onları kiminsə sifarişi ilə öldürür. Amma kimin? Kimin? Eldar Tağıyev axmaq adam deyildi. O yaxşı bilirdi ki, informasiyanın yayılması çox böyük problemlərə səbəb ola bilər. Əgər institutun direktorunun dediyi kimi, ilkin təcrübələrin nəticələri olmadan preparatı sınaqdan keçirmək mümkün deyilsə, onda Eldar Tağıyev onları institutdan götürüb. İnstitutun direktorundan. Bəs onda niyə mən ondan soruşanda ki, bu işi ev şəraitində aparmaq mümkündür, yoxsa yox, cavab verdi ki, mümkün deyil. Sifarişçi direktor olsaydı, o işi özündən uzaqlaşdırmaq üçün mütləq deyəcəkdi ki, bu mümkündür. Mümkündür. Bəlkə o çaşıb. O çaşa da bilərdi. Nadir müəllim, təcrübələri ev şəraitində aparmaq mümkündür. Bu mümkün olan şey deyil. Sabahdan institutun direktorunu ciddi nəzarətə götürürsən. Sonra zəng vurub onu görüşə çağırırsan. Əgər onun bu işdə həqiqətən əli varsa, o mütləq səhvə yol verəcək. Alo, bəli, eşidirəm. Əleyküm əsəlam. Telefonla danışır. Axı, biz danışmışdıq ki, sabah görüşək, Həmid müəllim. Nə vaxt deyirsiniz, baş üstə. Eşidirəm. Siz zəng vuranda o üstə girirdi. Halı dəyişdi, qanı qaraldı. O sadə və zəng elədi ki, bəs sabah bağa getməyəcək. Bağlar hardadır? Noxandadır, sadə, elə-belə bir bağ. Sonra? Sonra elə bir şey olmayıb. Sonra da kişi maşından şəhərdə gəzdi. Dükana girdi, amma dükana heç nə almadı.
açık kafedə oturdu. Heç kimlə kontakta girməyib. Bir dənə kofi içib, bir dənə də hamburger yiyib. Zəng olub? Zəng katibəsinə zəng vurmuşdu. Soruşub mənə zəng eləyən olub, yoxsa olmayıb. O da cavab verib ki, yox. Bir-iki dənə zənglər olub, o da institut barəsində. Vəssalam. Vəssalam. Hə. Diqqətlə baxmısınız? Ştirlis deyil ki. Mən zəng eləyirəm bu adama. Bu minir maşına qayıdır şəhərə. Hamburger yeməyə. İkinizdən də soruşuram, cavab verin, hamburger yeməyə yoxsa dükanları, mağazaları veyillənməyə? Cavab verin. Əziz, mən səndən üzr istəmək istəyirəm. Niyə? Yadındadır o bizim ikimizə də təklif olunan vəzifə. Yadımdadır. Sənin başına o hadisə gələndən sonra o yeri mən tutmalı oldum. Bundan sonra özümü günahkar hiss eləyirəm. Problem yoxdur. Hələ o vaxt. Mənim o işdən xəbərim vardı. Əzizin məsələsi olmasaydı da sən təyin olunacaqdın. Odur ki, ürəyi üzmə. Hər halda mən özümə borc bildim. Həmin bir dəqiqə saxla. Saxla. Bax bu, birinci exchange-in müdürüdür. Onlar bayaqdan söhbət eləyirlər. Biraz əvvələ ver. Əməliyyata başlamağa icazə verirəm. Başlaya bilərsiniz. Amma psixoloji amilləri nəzərə almağınızı xüsusi qiymətləndirirəm. Əslində bu, Əzizin ideyasıdır. Azərbaycan yaşçılarının yaxın dostu və köməkçisi idi. O, Azərbaycan yaşçıları ilə görüşür, faydalı məsləhətlər verirdi. Maksim Qorki 3 dəfə Azərbaycana gəlmişdir. O, birinci dəfə 1892... Maksim Qorki neçə dəfə Azərbaycana gəlmişdir? 3 dəfə. Oxuyanda səris toxu. Diqqətli ol, tələsmə. Maksim Qorki Azərbaycan yaşçılarının yaxın dostu və köməkçisi idi. O, Azərbaycan yaşçıları ilə görüşür, faydalı məsləhətlər verirdi. Maksim Qorki 3 dəfə Azərbaycana gəlmişdir. O, birinci dəfə 1892, ikinci dəfə 1897, üçüncü dəfə 1900. Müəllimə telefonunu niyə götürmürsünüz? Əzizin uşaqlığı çətin keçib. Ata-anası hələ uşaq olanda avtomobil qəzasında həlak olub. Onun xalası böyüdüb. Yaşlı arvad idi. O da tək yaşayırdı. Ailə həyatı alınmadığından bütün sevgisini Əzizə vermişdi. Biz Əzizi çox istəyirik. Yaxşı oğlandı. Alo. Alo.
Devam elə. Maksim Qorki 3 dəfə Azərbaycana gəlmişdir. O birinci dəfə 1800... Başa düşmədi. Narahat olmayın, əyləşin yerində. Onsuz da mən özüm... Əyləşin. Əmid müəllim, axı biz danışmışdıq ki, mən özüm sizin yanınıza gələcəm. Biz sizinlə şahid kimi danışmışdıq. İndi isə siz şübhəli şəxs kimi həbs edilirsiniz. Salam Arif müəllim. Salam Nazım müəllim. Buyurun. Baş gördük. Buyurun, əyləşin. Xeyir demə? Heç, bir iki protokol var idi. Qol çəkmək lazım idi. Bu kağız köğüzün dərdindən mən köhnə işimdən istifa verib getdim. Bunun üçün yəqin doğulmaq lazımdır. Verin çıxış vərəqəsinə qol çəkin. Buyurun. Arif müəllim, o əclafları həbs edə bildiniz? Əclafları niyə? Deyəsən orada bir əclaf var idi. Tək olmalı idi. Bu işlər qrupavoy olur, ona görə soruşuram. Bəlkə də siz haqlısınız. Buyurun. Sağ olun. Sağ olun. Bilirsiniz sizi aşkarlamaqda bizə kim kömək elədi? Bax, o vətəndaş. Yalan deyir, qəsdən eləyir, özü fikirləşib. Bütün günahlar ondadır. Hər şey əvvəldən özü fikirləşib. Tutun onu, bıraxın məni, bıraxın. Mənim günahım yoxdur. Məni hara aparırsınız? Günah ondadır. Mən ona çoxlu pul borcluydum, faizlə. Borcum çox idi. Özüm də çox gözəl başa düşürdüm ki, heç vaxt bu pulu tapıb ona verə bilməyəcəm. Axırda kabinetimə gəldi. Başladı məni hədələməyə. Elə bu vaxt Tağıyev mənə zəng vurdu. İlkin nəticələri istədi. Mən də dedim ki, bu mümkün olan iş deyil. Yaramaz. Dəstəyi astım. Nazim bu məsələni eşidən kimi məni məcbur elədi ki, Eldara zəng vurum. Eldar gəldi. İlkin nəticələri götürüb getdi. Bir neçə gündən sonra o bizi eksperiment apardığı adamın evinə çağırdı ki, preparatın işini nümayiş etdirsin. Rutageron sadə ultra fiyalettə işləyirdi. O zaman Nazimin başında vəhşi ideyalar yaranmağa başladı. Exchange-lərdə kassirləri zombiləşdirmək onun ideyasıdır. Beləcə kassadan aparılan pulları mənim borcumdan çıxacaqdı. O Pianska ilə Eldarı öldürmək üçün adamı da o tapmışdı. Birinci onun kassasından başlamağı da o özü təklif eləmişdi. Axırıncı dəfə kassanı götürəndən sonra başladı məni hədələməyə. Biz onunla əlləliyə danışmışdıq. Sonra dedi ki, güya mən heç bir iş görmürəm, boş-boşuna pul alıram. Axırıncı dəfə onun exchange-ə getməyindən də xəbərim olmayıb. Sonra işittim ki, orada problem yaranıb.
O uşağın başı xəstəydi. Sonuncu dəfə yaralı-yaralı gəldi üstümə. Pul istədi məndən. Dedi, nə biləm, hansı xarici ölkəyə getmək istəyir. Vurdum ona. Belə. Adam erdem fikirləşir ki, görəsən nədir bizi yaşadan? İstəklərimiz? Tağıyev dünyanı xilas eləmək istəyirdi. Dünya onu qəbul eləmədi. Öz qanunlarını dəyişmək istəmədi. Amma baba evin bugün keyfi kök idi ya. Beyimizdi. Kişəm əlli başlı sevinirdi. Hə. Nə hə? Böyümüzdü də. Doğrudan? Doğrudan. Baxa. Ciddi qızdı. Mən də ciddi oğlanım. Üzüntülər başlar yaşananların ardından. Soyuq baxışlarım da həyat donar. Ölər ümidlərim, sabahlarım gecikmiş etiraflarına qalar güman. Asılar baxışlarımdan sonsuzluq mahnılarım. Susub yaşayaram alnıma yazılanlarım. Həyat nə qəribəymiş, sualsız cavab kimi. Yandırar və soyudar sona yetənə kimi. Bir üzün ağlayanda, bir üzün gülə bilər. Həyat özü sənə yaşatmaq öyrədər. Bir üzün ağlayanda, bir üzün gülə bilər. Həyat özü sənə yaşamaq öyrədər. Thank you.